Koronavirus pandemiyası dövründə vətəndaşların məşğulluğunun artırılması məqsədi ilə bu il 90 min iqtisadi iş yerinin yaradılması nəzərdə tutulub. Bu barədə Reyala Dövlət məşğulluq xidmətinin şöbə müdirinin müavini Fərid Həsənov məlumat verib. Onun sözlərinə görə cari il üçün bu rəqəm ilkin olaraq 37 min nəzərdə tutulmuşdu. Yəni e, deyim ki, 2020-ci il üçün e, 37 min iqtisadi iş yerin alınması nəzərdə tutulmuşdu ə vəşımlı müvafiq şəraitə uyğun olaraq pandemiyə dövründə ölkə vətəsinin təbşirinin əsasən bu rəqəm 90 minə çatdırılması nəzərdə tutulur. Hazırda günə qədər artıq 22 min vətəndaşı hüquq qodanlıq ictimai xərcəb edilir və qeyd edilmiş hüquq qodanlıq ictimai işlərinə əsasən halın həssas qrupları ə, deyək ki, həmin hüquq qodanlıqlara cəlb edilir. Yeni yaradılan ictimai iş yerləri əsasən dezinfeksiya işlərinin aparılması, eləcə də avadlaşdırma, yaşıllaşdırma, parklara qulluq vəsair sahələri rahat edir. Karantin müddəti olduğunu nəzərə alaraq vətəndaşların e, rayon dağarma formalar çağlarından müraciət etməsi hazırkı vəziyyətdə mümkün deyil. Bununla əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemi q altında məşğulluq al sistemi var. Həmin məşğulluq al sistemi vasitəsilə müraciət etmişsiz şəxslərin həmin ictimai şəhərlərə göndərilməsi prosesi artıq elektron formada həyata keçirilir. Qeyd etdim ki, ə sözü vətəndaşlar müraciət etmişdi 190 manatdan bağlı və həmin şəxslərin bu hüququ olmadı. O üçün həm şəxslər internet üzrə, həmin şəxslər də əsasən işdoyaşlara çəldirilməsi əsas məsələlərdən biridir. Və rəqəmdim ki, işdoyaşlarda nəzərdə tutulan əmək haqqı Respublikadır minimum əmək qınadılarında, yəni 250 manat nəzərdə tutulmuşdu. Bildidə ki, Azərbaycanda koronavirusla mübarizə tədbirləri çərçivəsində prezidentin sərəncamına uyğun olaraq Nazirlər Kabineti tərəfindən tədbirlər planı təsdiq edilib. Tədbirlər planına əsasən əhalinin həssas təbəqəsinə, pandemiya dövründə işini itirmiş şəxslərə, həmçinin sahibkarlara dövlət dəstəyi göstərilir.